onlar vətəndaşlara yuxarıdan aşağı baxırlar, onları saymırlar, onları təhqir edirlər, qudurğanlıq edirlər. Öz demokratlar demokrat yolunu seçsin, öz qurtları öz yolunla gedir. Salam, dəyərli dostlar. Salam, dəyərli Xronov izləyiciləri. Bugün sizlərlə görüşə gəlmək məqsədimiz sadə həqiqətləri, yəni SPS-in dilindən desək, səslənən fikirlərə münasibətli və eyni zamanda Qarabağ əllərinə olan qayğı ilə bağlıdır. Yəqin ki, Mütəllibovun etiraflarına hamımız baxdınız, yəni bəziləriniz baxdınız, bəziləriniz yox. Çünki Azərbaycan televiziyalarına baxmaq, ən azı o belə deyə çəki salmaq üçün lazım olan bir peşə növü üçün baxıram mən. Və mən də təbii ki, çəkimi çalmaq üçün hərdən bir bu televiziyalara baxıram. Amma yəqin ki, belə getsə artıq nəinki çəki salmaq, hətta bir dəri bürsünü qalacaq. Dünən də təsadüfən pultu fırladarkən Mütəllibovun sadə həqiqətlərdə söylədiklərinin şahidi oldum. Təəssüf edirəm ki, Mütəllibov onsuz da özünü olmayan nüfuzunu itirmişdi. Amma bu dəfə artıq tamamilə o, necə deyim, tövlükdə nəyi saxlamışdısa özündə, onu da itirməyə müvəffəq oldu. Və mənim maraqlandıran Mütəllibovun nə səviyyədə olması və ya nəyi etiraf etməsi deyil. Mənim maraqlandıran orada, yəni ona verilən suallar toplusuydu. Və demək olar ki, bütövlükdə bütün suallar toplusu son üç sualın üzərində qurulmuşdur. Sisi Dələliyevə zamanında ev vermədiyiz, amma onun oğlu sizə Bakıda şərait yaratdı və nə qədər əməyə qalırsınız, bu hakimiyyətdən razısınız. Və bu üç sual ətrafında yarım saada yaxın bir demək olar ki, sual cavabı oldu. Amma sonda artıq bu çəkilişin, yəni bu reportajın mahiyyəti bəlli oldu. Mütəllibov isə çox təəssüflər olsun ki, bəzi suallara belə deyək, sus, qun yanaşmaqla razılığını bildirdi. Bəzilərinə isə ilə təbii olaraq, yəni öz içindən gələn mesajları çatdırdı. Və demək olar ki, bu tövbədə AXC-nin üzərinə yükləndir. Amma Canan Mütəllibovun yaddaşında bir şey qurdalanmasını istəyirəm ki, elə Mütəllibovun sağ qalmasında ən böyük əməyi olan həmin AXCP idi. Elə Mütəllibovun ex-prezident haqqında qanunun bərilənməsinin ən böyük səhərkarlarından biri həmin AXCP idi. Həmin o müxalifət idi ki, bugün Mütəllibov onları cəbul qamçılayır. Və özü deyir ki, balta mənim başımda qırılacaqdır. Ay, bədbək, balta artıq sənin başında qırıldı və artıq qırılmışdı. Amma onda onun əyənin nümrəsini sən göstərdi. Səni ən azından nəyin çıtırıyab var? Bizdə, mən dağ adamıyam, yəni Kəlbəcərdə cındır deyirdilər. Hətta cındır yerinə belə qoymadılar. Və sənə verilən 10.000 manatı sanki sənə dövlət büdcəsindən deyil, dədələrinin cibindən verdiyini sənə yedirdilər. Əslində sən bütün bir hakimiyyətin yox. Yalnız Mehriban Əliyevanın sənə olan münasibət, əslində sənə olan yox. Sənin kontingentinə olan münasibətinə görə sən ən azından Mehriban Əliyevanın haqqında xoş sözlər deyə bilərdin. Təəssüflər olsun ki, bunu etmədin. Çünki sənin ona cürətin çatmadı. Əslində cürətin çatmazdı da. Çünki sənin nəyə qadir olduğunu biz artıq
92-ci ildə gördük. Sən orada deyirsən ki, mən özümü qoruya bilirdim ki, kimsə də qoruyam. Bəs adamdan soruşarlar, ay, şərəf və ləyaqət nə olduğunu bilməyə, ay, vicdansız. Bəs sən onda nə əcəb yenidən qayıdırdın hakimiyyətə və Qarabağ almaq istəyirdin? Hansı güclə, hansı, belə deyək, elektorata arxalanıb bunu etmək istəyirdin? Öz-özünü qormayan bir prezident Qarabağ mı alacaqdın bizə? Qarabağ alan insan Xocalını qırdırıb sonra deyəcəkdi orada 3 nəfər ölüb. Və sən deyirsən ki, mənim heç nədən xəbərim yoxdur, partiya yaratmamışdır. Yəni, bu qədər insan şərəfsiz, bu qədər insan ləyaqətsiz ola bilərmi? Bəs sən partiya yaratmamışdın, sosial demokratların həmsədriydin. Bəs sən partiya yaratmamışdın, Vətəndaş Birliyi partiyasının sədriydin. Bəs nə oldu, bütün bunlar hamısı yalan çıxdı? Niyə onda zamanında bunları bildirmirdin bu xalqa? Bəs sən Heydər Əliyevə o qədər hörmətin var idisə, niyə onda Heydər Əliyevi 92-ci ildə söydürürdün? Sənin söylədiyin adamlar bugün Heydər Əliyevin sağ əlləri. Ay, bədbəxt. Budur mu sənin xalqa olan münasibətin? Bu idi mi sənin xalqa, o, belə deyə, azad günə çıxaracağını verdilər? Dəyərli zəncilər, dəyərli bəylər və xanımlar, görün biz haradan gəlib hara çıxdıq. 92-ci ildə biz hansı ideyalarla gəldik, artıq 19-cu ildə, 2019-cu ildə biz hara gəlib çıxdıq. Dövlət büdcəsindən ayrılan pullar sanki bunların dədələrinin pullarıdır. Mən dövlət büdcəsindən kimə sənəs edirlərsə, elə bil ki, bunu bunların dədələrini yığdığı pullar hesabını edirlər. Və Mütəllib baba 10 min manat pul verib, ondan istədikləri sözü alırlar. Budur mu sənin kişiliyin? Və sən deyirsən, mən şalvar geyinim. Budur mu sənin geydiyin şalvarın mahiyyəti? Yaxşı, başa düşmürəm, bəs sənə gəl Heydər Əliyevə o cür münasibətin var idisə, elə 92-ci ildə onu edərdin də. Niyə onu da söylürdün Heydər Əliyevə? Kimə lazım idi o şovlar? Niyə onu da bayram bayram babın qətlinə? Mən qətl deyirəm. Bahis oldum. Amma sən şərəfsiz qaldın. Çünki səndə o yox idi. Bayram bayram orada bürürək yanğısı var idi. Amma səndə yox idi. Aparıcının sənə verdiyi sual sən Heydər Əliyevə Bakıda bir ev vermədin, amma İlham Əliyev səni gətirib burada Şahanşah kefində dolandırır. Bunu mu istəyirdin sən? Və buna da nail oldum. Deyirsən ki, mən Moskvada çox əziyyətlər çəkmişəm. Allah Tala heç kimə göstərməsin. Allah Tala bilir ki, mənə əyi göstərmək lazımdır. Sənin kimi insanlara bunu yaşatmalıydı. Və yaşatdı da. Çünki sən Azərbaycanda törədilən 20 yanvar qırğınının birbaşa iştirakçısı idi. Sənin sərəncamın olmadan onlar Bakıya girə bilməzdi. Amma bu gün bunları sən cəsarətin çatır, yəni kişiliyin çatır. Sən bunları etiraf edə bilmədin. Öz ətrafını dedin ki, hamı məni satdı. Səni niyə görə satdı? Çünki sənin cəsarətin yox idi. Sən niyə görə çatdı? Çünki sən artıq korrupsiya içərisində boğulurdun. Necə bugünkü hakimiyyət boğulur. Əzizlər, budur. Budur mənlik, budur kişilik. Həqiqətləri etiraf edəcək. Amma sən bunların bir hissəsini elədin, digər hissəsini eləyə bilmədin. Çünki cürətini çatmadın. Cürətini çatmadın ona görə ki, sənə verilən proqram əsasında çıxış edirdin. Ancaq sən orada AXCP-yə yüklənməliydin. AXCP-yə yüklənməliydin. Hansı ki, sənin verilən bütün bu imtiyazların həmin o bəyənmədiyin AXCP-nin qaldırdığı AXCP-nin birbaşa dəstəyi ilə olan o sosial mitinglərdə öz əlini tapdı.
Arazərzadə ilə bağlı verilən suala isə sən Arazın çox qeyrətli bir oğlan olduğunu belə bir şey, necə deyim, Azərbaycanın hətta milli qəhrəman səviyyəsinə qaldırdın. Budur mu sənin kişiliyin? Həmin insanların dədələrinin başlarının düşük edir atalarının sayı var. Ay bədbəxt. Kimi kim olduğunu artıq cəmiyyət bilir. Kimlərin üzünə dirənmədilər həmin insanların törəmələri, törəmiş dədələri, babaları. Azərbaycanda bir dənə baş papaqlı kişi qoymadılar. Sənin sığındığın Sovet hakimiyyətinə. Sən deyirdin KGB-ni dəstəkləyən, sən deyirsən mən dəstəkləməmişəm. Və onda deyirsən kişi, budur mu sənin kişiliyin? Budur mu sənin qeyrətin? Çox təəssüf. Çox təəssüflər olsun ki, biz artıq nələri işitirik. Nələrin şahidi olduq. Biri çıxır Azərbaycan himnini dəyişir. Biri çıxır ağzına gələn cir-cir sözlərlə millətin belə deyə əsəblərindən oynayır. Bir özü cındır yerinə oldu. Cındır yerinə istifadə edilir. Budur mu sizdə olan kişilik? Və sizlər deyildiniz Heydər Əliyev parlamentdə top atan həmin Rəhimzadələr, həmin sənin sağ qolun, sağ əlin Ziyəd Səmədzadələr. Onlar da öldü sənin sağ qolun. Bütün ətrafın sağ qolun, sol qolun. Nə oldu səni satdılar? Satılsa da mı satardılar da? Və bilirdilər sənin mənliyin bundan ibarətdir. Ona görə də onların sənə güvənci yox idi. Hələ hayasız-hayasız bulmadan durub deyirsən ki, mən Qarabağa qaytaracaqdım, Qarabağ üçün gəlmişdim. Sonra da etiraf edirsən ki, mən özümü saxlaya bilirdim ki, kimsəyə də saxlaya bilərəm. Bu sifətlə sən gəlib Qarabağa alacaqdın. Budur hakimiyyəti yenidən qəsb edib hakimiyyətə gəlmək və xalq qırılma sürüləmək istəyirdin. Bunu mu etmək istəyirdin? Amma gördüm, bacarmadın. Həmin o xalq sənə bunu imkan vermədi. Və verməyəcəkdir. Çünki artıq sən öz limitini qurtarmışdın. Və burada da o cürüydün. Artıq sən və sənin kimlər pampersinizi dəyişməyə belə macal tapmırsınız. Budur. Budur sadə həqiqətlər. Bəli. Və sənin dünənki çıxışın artıq bütün həqiqətlərin ortada olduğunu tam sübuta yetirdi. O ki, qaldı Qarabağ əlilərindən bağlı. Baxın. Allah Cəlal Əliyevə qəni qəni rəhmət eləsin. İnsanlar var ki, adi bir hərəkətlə o rəhməti qazanırlar. Və Cəlal bəyin dediyi kimi bir fahişələrin səsləndirdiyi Qarabağ əliləri, nə bilim Mamedin dəstəsi, nə bilim filan kəsin dəstəsi. Amma dünən həmin o dəstəni, həmin o saxta bir fahişənin adlandırdığı saxta Qarabağ əlilərini bir yerə yığıb onlardan öz istəklərinə uyğun olaraq bir briefing keçirdilər, mətbuat konferansı keçirdilər. Və mətbuat konferansında qara qüvvələr bundan istifadə edir. Kim idi o qara qüvvələr? Kimin əyinə gərək idi? Həmin qara qüvvələr Qarabağ əllərindən nə istifadə edəcəkdilər ki? Sizlər oradan istifadə etdiniz və çıxartdınız ora olan, onsuz da olmayan, o belə deyək, hörmətlərini bir daha olan gözlərinə soxdunuz. Siz idiniz onları sındırıb ora çıxardan. Ondan öncə də çıxartmışdınız. Və həmin insanları saxta əlliyi almaqda, saxta Qarabağ əlliyi verilməkdə, saxta Qarabağ əlliyi alıb bugün fəlalilikdə günahlandırırdınız. Amma özünüzə lazım olan kimi çıxartdınız ora. Və oradan istədiyinizi alandan sonra tam sakitləşdiniz. Bəs niyə həmin bir fahişələr indi çıxıb həmin onların o dünən etiraflarını tirajlamırlar?
Etirazçıydınız da. Dünende siz dediğinizi değildi de. Müşahin Eçe. Ne oldu be? Eçerliğini dünende göstereydin de. Dünen çıkıp diyeydin ki bunlar hamı saklarlar. Ve oraya yaşanan Qarabağ əlləri değiller. Niye demedin? Çünkü fahişe sen gücün çatmadı. Ama özünün bir sözünü sana bir daha tekrar edeceğim. Yadında var mı bir zaman değildin ki hiç olmasa rüşvetxor memurlar ailelerine aldıkları at paltarını belə öz halal zəhmətləri hesabına alsınlar. Ve bugün ben sana sual edirəm. Sen onu öz əməyinə alabilirsen mi? Bəs alabilirdinsə ve halal zəhmət ne bileyim, alın yazımızdı, arxa yazımızdı deyən həmin kəs niyə dünən çıxıb televiziyada demirdin ki, bunlar hamısı saxta əlillərdir, yığışıblar oraya. Deyərsin də, ondan öncə deyirdin axı. Mamedin dəstəsi qoymuşdun, o dönem Mamed orada İlham Vəliyev dəstəkləyirdi. Bu hakimiyyəti dəstəkləyirdi, bu rejimi dəstəkləyirdi. Sənin isə səsin çıxmadı. Çünki səsini almışdılar. Sənin səsi verənlər sənin səsini almışdı. Yadında vurub, Sovet dönemində yəqin ki, 5000 manatlıq radiolar var idi. Onların səsini nə qədər alırdınsa, yenə orada bir iç cingiltisi kimi bir səs eşidirdin. Və sənin də o cingiltini eşitməyə biz nail olduq. Çünki heç nə deyə bilmədim. Ancaq içində qırıla-qırıla qaldım. Trajedi idi həmin məsələlər. Mobilin dəstəsini sən qaldırmışdın axı. Sən özünü öldürürdün axı. Bunlar saxta əldilər. Amma yenə cürətin çatmadı ki, ona saxtarı əlillik verən insanlardan danışasın. Çünki basıb gözünü çıxardardılar. Əslində, Cəlal Əliyevin dediyi kimi, mandaloşkadan başqa nə isə gözləmək mümkün deyil. Biz nəyi gözləyə bilərdik? Mandaloşkanın gücü nəyə çatırdı ki? Yuyunmamış yerdə gəzən bir həşəratdır da. Son söz olaraq, söz ardı olaraq bir daha mütəllib ol və eyni zamanda həmin Qarabağ əllərinə müraciət etmək istəyirəm. Bəylər, heç olmasa cəmiyyətdə o az da olsa qalan nüfuzumuzu qorumaqda özünüzə yardım edin. Yardım edin ki, heç olmasa öləndə dünyanızı dəyişəndə belə sizə bir rəhmət oxunsun. Ən azından övladlarımız sizin adınızı çəkəndə utanmasınlar. Nəvə-nəticələrimiz başını aşağı salıb yollarına davam etməsinlər. Onsuz da gördüyümüzü görmüşsünüz. Bundan artıq görəcəyiniz heç nə yoxdur. Sizinlə dərdini bölüşdü. Hər zaman olduğu kimi yenə mətləfə səmin. Bir daha sizlərdən tək xahişimiz bəyəndiyiniz və istədiyiniz reportajlarımızı paylaşmaqla öz həm fikirlərinizi də çatdırmaqla bizə yardımcı olmağınızdır. Eyni zamanda bizim kanala abunə olmaqla bizə yardım olmağınızdır. Çünki bizi dayaqda saxlayan sizlərsiniz, istəyirli izləyicilər. Bir daha təşəkkür edirəm sizlərə ki, vaxtınızı ayırıb bizim reportajları izləyirsiniz.